ataloqanatların ekspertlərin verdiyi məlumata görə Nərmin balanın başına küt alətlə 4-5 zərbə vurmaqla qətlə yetirilib. Nə üçün bu formada öldürülüblər bu uşağı? Bu qabaqcıdan planlaşdırılmış bir qətldir. Yəni ki, hansı formada uşağı öldürüləcəksə qabaqcıdan seçilib. Nə üçün? Çünki Əgər bıçaqla vursaydı və yaxud başqa bir alətlə öldürsəydi uşağı, yerə qan tökülərdi, harda ki öldürülüb, orada çoxlu qan ləkələri olardı. Bu adam uşağı başına daş vurmaqla qansız öldürmə fikrinə gəlib və bunu qətlə yetirib. İndi fikir verin, 5-6 zərbəyə. 4-ü 5-i zəyif olub, amma axırıncı məsələn bəlkə bir dənə də möhkəm bir zərbə olub uşağın başına. Bu nə deməkdir? Bu bu vuran insanın qorxaqlığından, cəsarətli olmamağından danışır. Mən bu qatilinin psixoloji portresini yaratmaq istəyirəm ki, bu insan necə insandır? Çox qorxaq, zəif bir insandır. Əli gəlməyə vurmağa, arxadan başına vurmaqla bir dəfə, 2 dəfə, 3 dəfə görüb ölmür, biraz da baş vurub ki, axırı özünə gəlib Bir az beş vurub öldürür. Başa düşürsüz bu. Bu insan çox qorxaq adamdır, zəif adamdır. Boğub da öldürə bilərdi də. Ki qansız olsun. Amma cəsarəti çatmayıb ki, əlində çobalada çobaladan uşağı öldürsün, boxsun. Qeyrəti çatmayıb. Zəif, çox zəif insandır, qorxaq insandır bunu öldürən. Çox qorxaq bir insandır. Bu bir. İkinci. Uşağın dırnaqları kəsilib ki uşaqdan dırnaqların arasında ola bilsin hansısa bir saç qalsın, qatilin bir hansısa bir əlaməti qalsın və onu etməmək üçün dırnaqların qırıb. Bu da həmin qatilin qorxaqlığından, cəsarətsizlikdən əlavə çox savadlı olmağını da deyir ki, bu insan çox savadlı bir insandır. Sonra bu uşağı yandırıb uşağı yandırmaq o deməkdir ki, aşağı hissəsini yandırmaq o deməkdir ki, təcavüz izlərini başa düşürsünüzmü? Təcavüz izlərinin itirmək üçün nə dərəcədə yandırılmaq lazımdır ki, uşağın təcavüz olunub-olunmaması bilinməsin. Görürüz bu nə qədər iz itirir. Fikir verirsinizmi? Birincisi daşla vurur ki, qansız olsun, iz olmasın. Uşağın iz qoyduğu yerləri də harda kəcə təcavüz edib, oranı da yandırır ki, təcavüz bilinməsin. Görün nə qədər savadlı insandır bu. Hələ üstəli dırnaqlarını da tutur ki, yenə də bilinməsin və bu da onun savadını bildirir. Təsüvur edirsinizmi? Cəsarətsiz, qorxaq, çox savadlı bir insan. Hələ budu oyana qalsın. Uşağın nəyə gətirdilər yandırmağa? Salofan paketdə. Niyə kiseyə salmadılar? Nə üçün onu kiseyə salmadılar gətiriblərsiz? Bilirsinizmi? Nə üçün uşaq kisədə olmayıb? salafan paketdə olub. Bilirsinizmi? Uşaq nə üçün öldürüləndən 5 gün sonra gətirilib yandırılıb? Bilirsinizmi? Bunu da sizə deyirəm. Uşaq öldürüləndən sonra, qətli yetiriləndən sonra salofan pakədə qoyulub. Yəni qabaqcadan fikirləşmiş, hər şey planlaşdırılıb. Fikir verirsinizmi nə qədər savadlı, planlı bir insandır. Kompüter beyni kimiisdir bu adamın beyni. Gedir salofan paket gətirir, uşağı öldürür, salıq parça salofan pakədə ki 4 gün, 5 gün bunun vaxtı var ki Evini təmizləsin, otağın içini hər yeri təmizləsin. Harda öldürülübsə fərqi yoxdur, olan təmizləsin. Saçla ki, saç, maça, hər şeyi təmizləsin. 5 gün. Başa düşürsünüzmü? Həmin bu 5 gün ərzində həmin otaqda, həmin o harda öldürülübsə, həmin yerdə o uşaq orda olub. Paketin içində, salafon paketin içində ki, ondan bir şey düşməsin. Yəni bu təmizləyirsə, kisə olsa, kisədən tökülər uşağın saçı düşər, kis kisədən düşə bilər, hansısa bir əlaməti düşə bilər otağa, evə başa düşürsünüzmü? Bunu salafon pakətə qoyur, evi polnuslu təmizliyir. Saçı, nə qılıq, nə qırıntılar var, nə çöküntülər var, hamısını təmizliyir. Mən sizə onu da deyim ki, mən bir şey də sizə deyim ki, ola bilsin. Uşağın hara saxlayıbsa, harda uzadıb bunu bağlayıbsa, hara bağlayıbsa, o uşaq tərpəməz halda olub bütün bebelə vaxtı, tərpənə bilməyib. Həmin yeri də mən elə fikirləşmişəm ki, o klyonka qoyub uşağı uzadıb ora bağlayıbora. Başa düşürsünüzmü? Yəni bundan bir şey tökülməsin. Bu çox savadlı bir insandır. Həddindən artıq savadlı bir insandır. Mən bu bütün bu dəlilləri deməklə ona demək istəyirəm ki, mən inanmıram ki, o iz saxlasın. Yəni ki, deyimlə deyirəm, uşağı salofan pakedə qoyub otağı bütün 5 gün ərzində təmizləyir, sonra salofan pakədə gətirib yandırır ki, izləri itirsin. Bu adam çox cəsarətsiz adamdır, çox qorxaq adamdır və fikir verin, çox savadlı, ağıllı bir insandır. Planlaşdırılmış bir işlər görür. Bu çox ıı, təhlükəli adamdır xalq üçün. Bunu hökmən ortalığa çıxartmaq onun bütün qohumlarını, bütün onun yaxınlarını, biliklərini hamısını incitmək lazımdır. O nərminin qanı yerdə qalmamalıdır. Mən bunları fikirləşib-keşin mənim düşünürəm biz biz olurum. Mən qala bilmirəm.